Hər kəsin sevdiyi balzam Koren nəyə görə sevilir? Çünki min bir dərdin dərmanıdır. Bunu biz bütün belə deyim də, bədən ağrılarında, əzələ sinir ağrılarında istifadə edirik. Boğaz, diş, qulaq ağrılarında, hətta babasil, ginekoloji problemlərindən istifadə edə bilirik. Saçlarda kəpək, qaşınma, saç tökülmə problemlərində, ondan sonra qızdırma olanda kompres edə bilirik bədənimizi, göbələk problemlərində, dırnaqlarda, dəridə göbələkdə də istifadə olunur. Yəni dəri problemlərində də biz istifadəsini, yəni tövsiyə edirik. Tərkibində ekstraktlar, cövhərlər, bitki qarışımlar var. Çox zəngin tərkibinə görə də, yəni bu balzam həqiqətən şəfa vericidir. Və bu balzam bilirsiniz ki, aprel ayında ay sonuna kimi aksiyadadır. İkisini alanda 25% endirimlə əldə edirsiniz. Yəni tələsin, bu fürsət hər kəs üçündür. Yararlanın